Dostlar, unutmayın, qəlbinizdə daha çox Qurana sahib olduğunuz üçün Ramazandan daha güclü çıxacaqsınız. Ramazanda bacardığınız qədər çox Quran əzbərləmək məcburiyyətindəsiniz. Əgər tənbəlsinizsə, buna son verin və başlayın. 2 ayə olsun, 2 səhifə olsun, 2 cüz olsun. Hədəflərinizi yüksək tutun. Yüksəyi hədəfləyin. Deyin ki, mən bu ay tam bir cüz əzbərləyəcəm. İnşallah 20 səhifə əzbərləyəcəm. 10 səhifə əzbərləyəcəm. Cüzəm mən əzbərləyəcəm deyin. Əzbərləyib bitirə bilməsəniz də hədəfinizi yüksək tutun. Özünüzü o mövqeyə qoyun. Biriniz Quran əzbərləməyə çalışdığında və ya hər hansısa bir namazda məscidə gedərsiniz. Bir neçə saat və ya 30-40 dəqiqə orada qalmağa qərar verərsiniz. Məsciddə oturarsınız və sadəcə Quran əzbərləyərsiniz. Bilin ki, bu sizin həyatınızda etdiyiniz ən səmimi ibadət növlərindən biridir. Çünki başqa kimsəyə göstəriş etmək üçün Quran əzbərləmirsiniz. Quran əzbərləyərkən bunu etdiyinizi sadəcə kim bilir? Bəli, siz. Əgər kiməsə yaxınlaşıb, "Ey qardaşım, mən Qaşiyə surəsini əzbər bilirəm, sən bilirsən?" demirsinizsə təbii ki. Əgər belə bir probleminiz varsa, təbii ki, bu göstərişdir, riyadır. Bu haldan başqa, əgər Quran əzbərləyirsinizsə, bu sizin özünüz üçündür. Hər ayəni əzbərləmək üçün üzərində çox vaxt sərf edirsiniz və hər təkrar etdiyinizdə mələklər də bunu yazır. Unutmayın, Quranı əzbərləyərkən ayələri təkrarladıqca hər təkrarı da mələklər yazır. Hər dəfəsində yazarlar. 10 dəfə, 20 dəfə, hər ayə üçün. Beləcə Quranın bərəkəti həyatınıza daxil olur. Və Ramazan gəldiyində bizim etməli olduğumuz ən önəmli şeylərdən biri budur. Bacardığımız qədər çox və anlayaraq Quran əzbərləmək.